Səhər saatlarında paytaxtda baş verən partlayış sakinlərə həyəcan yaşadıb. Hadisə Binəqədi rayonu Azadlıq metro stansiyasının yaxınlığında qeydə alınıb. Zirzəmidə baş vermiş partlayış nəticəsində ətrafda olan obyektlərə və avtomobillərə ciddi şəkildə ziyan dəyib. Partlayışın gücündən mənzillərin şüşələri sınıb, ətrafda olan avtomobillər yararsız vəziyyətə düşüb. Obyektlərdən isə danışmağa dəyməz. Partlayışın zərbəsindən qopan 11 ədəd mişar daşı 13 sayı sərnişin avtobusunun içinə düşüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, rayon polis idarəsinin əməkdaşları və təcili tibbi yardım maşınları cəlb olunub. Hadisə yerində araşdırmalara başlanılıb. İlkin ehtimala görə ərazidəki yarımçıq tikilinin zirzəmisindən keçən qaz borusunda baş verən sızma partlayışla müşahidə olunub. Partlayış zamanı ikisi qadın, biri kişi olmaqla ərazidən keçən 3 nəfər xəsarət alıb. Belə ki, 53 yaşlı Sədaqət Ağayeva sağ baldırın travması ilə, 53 yaşlı Afiyet İbadova isə üz nahiyəsindən aldığı yanıq xəsarətləri və kəllə beyin travması ilə xəstəxanaya yerləşdirilib. Bir nəfər isə 28 yaşında oğlan bu simini sınağı ilə travmatoloji günüsünə yerləşdirilib. Ərazidə araşdırmalar gedir. Simnari Həmidqızı, Sultan Məmmədov, Space.